Digər dediyi komanda təbii ki, Ronaldolu Portuqaliya millisidir. Ahmet, bir neçə kəlmə deyim. Hər nə qədər Messi pərəstişkarı olsam da, Messinin mən müzakirələrdə də dostlarla hər zaman deyirəm ki, dünya futbolunda bir neçə mərhələyə bölə bilərik də futbolçular. Messi, Ronaldo və digər mərhələlər və o Messi, Ronaldo mərhələsində mənə görə yarım addım da olsa, bir addım da olsa Messi öndədir. Bu da sadəcə zövq məsələsidir. Normal qarşılayıram. Kimlər üçünsə də Ronaldo bir addım öndədir. Amma hər nə qədər Messi pərəstişkarı olsam da Ronaldo'nun karyerasının sonluğunun belə alınması məni üzür. Təzyiqlər çoxdur və meydanda da hər nə qədər böyük təcrübəsi olsa belə Ronaldo'nun o boşluğu mən hiss edirəm ki, o futbolçu yaşayır, o psixoloji travmanı meydanda yaşayır. Bəzən mövqe seçməkdə çətinlik çəkir, ansambldan geri qalır. O bəzən Ronaldo'nun adına, karyerasına yaraşmayan zərbələrini görür. Təbii də adamın 41 yaşı var. Yəni baba olacaq yaşdadır Ronaldo. Yəni bu yaşa qədər dünya çempionatına gəlməsi belə çox ciddi bir məqamdır. Çox üzülürəm ki, Portuqaliya çempion ola biləcək bir heyətə sahibdir. Xüsusilə PSG-nin heyətində olan futbolçular, Vitinha başda olmaqla çox yaxşı formada olan futbolçular var. Çempion ola bilərlər, razılaşmamaq da mümkündür. Əslində bir qədər qıcıq oluram o fikirlərə ki, Ronaldo Portuqaliyaya mane olur. Çünki Ronaldo'nun elə bir karyerası var ki, bu futbolçunun adının yanına o cümləni yapışdıra bilmirəm. Amma haqq verməmək də olmur ki, meydanda bəzən görürsən ki, geri qalır. O pressingdə, təzyiqdə komandanı Ronaldo'ya uyğun alışdırmağa çalışır Martinez və bu müəyyən məqamlarda Portuqaliya millisinə ziyan vurur. Düşünürəm ki, bəzən ola bilsin ki, hansısa oyunlarda Ronaldo'nu ehtiyatda otuzdurmaq olar. Ronaldo da bununla və yaxud da deyib digər futbolçular egolarını kənara qoyub Messi'nin ətrafında biri ola bilir. Ronaldo da müəyyən məqamlarda ola bilər ki, baş məşqçi onun karyerasına, adına görə ehtiyatda otuzdurmaq istəmir. Ronaldo da artıq bugün bu futbolçular elədir ki, gəl razılaşaq. Həm də baş məşqçinin bir nömrəli adamı olur, məsləhətləşirlər, nələrsə müzakirə edirlər. Ronaldo bəzən düşünürəm ki, hətta ehtiyatda oturmağa özü belə qərar verməlidir ki, ikinci yarıda meydana daxil ola bilər, son 15-20 dəqiqədə meydana daxil ola bilər, komandanın o intizamını pozmamaq şərtilə. Amma istənilən halda mən özümü qoyuram Martinez'in yerinə bir baş məşqçi kimi, Ronaldo'nu çağırmamaq kimi ehtimalı gözümün önünə gətirə bilmirəm. Çox çətin qərardır. Ağır qərardır. Ronaldo'nun dünya çempionu. Yəni bu adam haqq etmirmi bu qədər Portuqaliya millisinə verdiklərinə görə? Yəni bu karyerası davam etdiyi halda dünya çempionatına aparmayasan. Amma bax burada bir önəmli məqam var. Bax ikiniz də dediniz ki, sən də Nicat da komanda Messi'nin ətrafında toplanıb. Düzdür? Bəli. Komanda Messi'nin ətrafında toplanmasının bir səbəbi var. O da Messi'nin göstərdiyi performans. Bu yaşında Messi'nin göstərdiyi performans ki var, o meydanda elədikləri ki var, komanda ona görə Messi'nin ətrafında toplanıb. Amma digər tərəfdə təşviq eləyir onu. Amma digər tərəfdə Ronaldo'ya baxsaq, sözün açığı mənim üçün, elə sən də dedin, mənim üçün çox ağırdı. Niyə görə ağırdı? Biz Ronaldo'nu həmişə o bizim yaddaşımızda Ronaldo möhtəşəm o driblingləri ilə, möhtəşəm qolları ilə, möhtəşəm zərbələri ilə yadda qalan futbolçudur. Və məncə indi düzdür biz eşitməyəcək. Hardan Sportinfo'ya baxmış Ronaldo. Təbii ki, Ronaldo'nun azarkeşləri üçün maraqlıdır. Bəli, amma burada bir amma var. Amması da odur ki, məncə bizən bəlkə də Ronaldo'nun ətrafındakılar ona bunu deməyə bilər. Amma insan artıq özü hiss eləyir bunu. O meydanda o hərəkətindən, o gözündən, o belə deyək də, sirindən, sifətindən başa düşmək olur. Bizən o da artıq bilir ki, o getmir də konkret. Yəni bir mənalı olsa getmir. Amma belə deyək də davam eləyir. Davam elədikcə də çox gözdən düşür. Yəni, inanılmaz dərəcədə. Çox təsəvvür elə ki, Ronaldo gör nə qədər böyük bir futbolçu olub ki, o illərlə Messi ilə eyni o hansı ki eyni zirvədə olubdu da. Neçə dəfə Messi'nin əlindən qızıl topu alıb. Yəni gör bu necə bir futbolçu olub. Amma məncə sən insanların yaddaşında elə qalmalıydın. Hal-hazırda səni görən insanlar, məsələn, görürsən, niyə görə Portuqaliya millisinin oyuncuları Ronaldo'nun ətrafında toplanmırlar?
Çünki Ronaldo komandaya mane olur. Yəni sözün həqiqi mənasında Ronaldo komandaya mane olur. Və ona görə də artıq futbolçular belə deyək də belə qıcıq olurlar artıq Ronaldo'nun o meydanda elədiklərindən və yaxud da eləyə bilmədiklərindən. Ona görə məncə nə qədər də belə deyək də çətin olsa da o özü artıq qəbul eləməlidir ki, yəni mən milli ilə Səudiyyə Ərəbistanda baxmayıb qollar vurur, amma həqiqətən də bəzi elə bir abırçı oyun olur. Yəni yaraşmır Ronaldo'ya. Bayaq qeyd etdin Ahmet, həqiqətən biz Ronaldo-nu tanımışıq. Çəkilir bəzən cinaha, bəzən meydan mərkəzinə, topu götürür sürətli reydləri var idi, keçidləri var idi, möhtəşəm zərbələri, hava topunda üstünlükləri. Bu gün görürsən ki, Ronaldo çapda futbolçu bəzən epizodlardan qaçır. Çünki artıq o yıxılır eləyir. Özdə belə baxırsan bədəninə, belə formasına, deyirsən ki, bu indi elə amma çox ağırlaşıb, dönə bilmir. Yəni 90 dəqiqədə bir futbolçunun keçdiyi epizod olmadı. Yəni üzərində bu artıq indi belə deyil, neçə ildir belədir.